kanalımıza müraciət edən Səməd Aslanov bildirir ki, onun atası 27 avqust 2020-ci il tarixində Bakı-Qazax magistral yolunun Ağdaş rayonu ərazisində Gürcüstan vətəndaşı olan Xanəli Bayramov tərəfindən yük maşını ilə vurularaq vəfat edib. Vətəndaşın sözlərinə görə atasının ölümü ilə bağlı adiyata qurumlara müraciətləri nəticəsiz olaraq qalıb. Deyir ki, iş araşdıran müstəntiq Qazanı törədən şəxsin xarici pasportunun onda olduğunu göstərsə də, Xanəli Bayramov naməlum yollarla ölkəni tərk edib. Təferdətlar video reportajda. Bərdəran Mirzaxan kəndində yaşayıram. 2027-ci 8-ci ay 2020-ci il tarixində Atam Aslanov Akifxan oğlu Bakı qazaq magistral trastının Ağdaş rayon ərazisində Gürcüstan vətəndaşı tərəfindən yük maşını ilə vuraraq qətlə yetirilmişdir. Dəfələrlə prez Prezidentə, Vitse-prezidentə, Daxili İşlər Nazirliyinə baş prokurorlara müraciət etməyə baxmayaraq hələ də bu cinayət cavabsız olaraq qalır. Gələn məktublar formal olaraq gəlir, heç bir nəticə yoxdur. Özüm kimi 16-cı il aprel döyüşlərində iştirak etmişəm, yuxarı komandanlıqlar tərəfindən qiymətləndirilmişəm. İkinci vətən müharibəsində də həmçinin Döyüşlərdə fəal iştirak etmişəm, düşmənə sarsızlıqla olaraq zərbələr endirmişəm və yenə də yuxarı komandanlıq qarşısında yüksək qiymətləndirilmişəm. Atamı vuran şəxs Gürcüstan vətəndaşı Bayramov Xanali Camalov oğlu öz ölkəsinə gedib müstəntiq atamın işini aparan müstəntiq Baş Dövlət Yol Polisinin müstəntiqi Osmanov Şahinzar oğlu dəfələrlə onunla görüşməyə mə, baxmayaraq, zəng etməyə mə baxmayaraq bu iş yəni elə necə var, elə də qalıb. Heç bir irəliləyiş yoxdur, heç bir nəticə yoxdur. Bir bir sözlə e, e, cinayətçilər gizlədirlər. Müstəntiq Osman Şahin Zaroğlu o ata vuran şəxs Bayramov Xanəcəmloğlu'nun xarici pasportunu mənə göstətdi, dedi ki, yəni o məndədir. Mən də onun şəklini çəkdirdim ki, faktiki yəni gördüm ki, ondadır. Amma onun xarici pasportu Şahin müəllimdə olmağına baxmayaraq bu ölkəni tərk edibdi. Burada kimin əlləri, kimin bu işdə əli var, kimin maddi marağı var, bilmirəm. Sadəcə onu demək istəyirəm ki, atamın vuran şəxs Bayramov Xanaliy, Camal oğlunun tapılmasında Cənab prezident, vitse-prezident, cənab Daxili İşlər Naziri, Baş Prokuror Camran Əliyev. Mənə atamın öldürən şəxsin tapılmasında mənə xahiş edirəm köməkdarılıq göstərəsiz. Məsələ ilə bağlı Baş Prokurorluğa göndərdiyimiz sorğuya isə günlər keçməsinə baxmayaraq cavab ala bilmədik.